Lerik Talış silsilə dağlarının əhatəsində yerləşir. Lerikdə yağıntının miqdarı çox olduğundan ilin əksər ayları yağıntılı olur. Xalq arasında lik sözü yağmurlu, çiskinli hava mənasında işlənir. Lerikin adıyla bağlı bir versiyada belədir. Daha bir versiyada isə lerik sözü təbiətin harmoniyası kimi izah edilir. Buranın təbiətinin əsrarəngliyi, hava şəraitinin gün ərzində bir neçə dəfə gözlənilmədən dəyişməsi də belə bir variantı meydana çıxmasına təkan verib. 18-19-cu əsrdə məşhur fransız arxeoloqu Jacques de Morgan apardığı arxeoloji qazıntı zamanı buranı arxeoloji cənnət adlandırıb. Tədqiqatlar zamanı arxeoloq qiymətli tarixi eksponatlar aşkar eləyib. Deyilənə görə Morgan, Lerikdə apardığı arxeoloji qazıntılar zamanı qəbirlərdən tapdığı bütün maddi mədəniyyət nümunələrini özü ilə Fransaya aparıb. Həmin eksponatlar indi də Fransanın Saint-Germain və Louvre muzeylərini bəzəyir. Hətta deyilənə görə arxeoloq tapdığı 80 kilogram qızıl və 40 kilogram gümüş əşyaları da özü ilə aparıb.